Həkimcanlı tamaşaçıları xoş gördük sizi. Hər vaxtınız xeyirli olsun. Bu gün şənbə günüdür. Yenə də uşaq uroloqiyasından danışacağıq. Təbii ki, ə, artıq bilirsiniz ki, bizim qonağımız kimdir, amma yenə istəyərdim ki, daha ətraflı qonağımızı tanıyaq, sonra söhbətimizi davam etdirək. Uzman uroloq androloq, uşaq urologiyası üst uzmanı Kamranbəy Qasımov. Tibbi təhsilini Türkiyənin Hacettepe Universitetində alıb. İstanbul Universitetində uroloji üzrə uzmanlıq təhsilini tamamlayıb. Avstriyanın Viyana Universitetinin xəstəxanasında uroonkologiya ilə bağlı rotasiya praktikası keçib. Hacettepe Universitetində uşaq urologiyası üst uzman ixtisasına yiyənlənib. Fransada uşaqla paraskopik və robotik cərrahiyyəsi üzrə ixtisaslaşıb. Fransa və Belçikada uroloji konqres lərdə iştirak edib. Türkiyənin Hacettepe Universitetində uşaq uroloqiyası üzr düzmanı olaraq fəaliyyət göstərib. Türk Uroloji Dərnəyinin, Avropa Uroloji Assosiasiyasının, Türk Androloji Dərnəyinin, Avropa Uşaq Uroloqiyası Cəmiyyətinin və Türk Endə Uroloji Dərnəyinin üzvüdür. Avropa Uroloji Assosiasiyası təlimatının 2016-2017, 2018 və 2019-cu il türkçə nəşrlərinin müəlliflərindəndir. Hazırda Bakı Medikal Plazanın mərkəz filialında fəaliyyət devam ettirir Bugünkü qonağımız uzman uroloq androloq, uşaq uroloqiyası üzr dumanı Kamranbəy Qasımovdur. Hoş gəlmisiz həkim. Hoş gördüyü sizi gül. yenidən bu həftədə studiyamızda. Və ötən dəfə çox səmərəli, çox maraqlı bir mövzu seçmişdik. Tamaşaçılar hardasa yetəri qədər yəqin ki məarifləndilər. Buna Bə inanıram. Çünki biz məqsəd ilə olaraq bunu seçmişik ki, qoy məariflənsinlər ki, vaxtında müraciət etləsinlər. Və uşaq qor. Çox gözəl məqsədiniz də əslində sizin ki. E, insanları maarifləndirmək lazımdır. Hətta bəzən olur ki, həkimləri belə və ya həkim tələbələri belə maarifləndirməyə ehtiyac olur ki, E, gələcəkdə bu problemlərlə bağlı e, üzləşədlər bu problemlərlə hansı həll yolları var bilmək lazımdır? lazımdır. Doğru taktikanı özlərinə götürə bilsinlər. Bəli, indi üzünüzə görə demək olmasın. Sizin əslində danışdığınız mövzular yeni bitirən bəlkə də uşaqlara masterclass kimidir. Yəni izləsələr problemlərin hansı şəkildə həll yolları var, ən azından məlumat olaraq bilərlər ki, o sahə üzrə daha da təkmilləşərlər, düzdür? Bəli. Ona görə lazımdır həm e, tibb sahəsində olan insanlar üçün, həm e, tibbi sahəsi biliyi olmayan insanlar üçün. Çünki bu gün xəstəliklərinə qədər dərinlənilsə, nə qədər, qədər maariflənsək, düzdür bizə ona ehtiyac yoxdur ki, əməliyyat eləyək və ya ota nəsləyək, amma ən azından tez bildikdə tez qarşısını ala bilərik. Məsələ budur və bizim məqsədimiz də budur. Bu gün uşaqlarda tez-tez rast gəlinən kriptorxizm xəstəliyi ilə danışacağıq. Hansı ki bu da bu gün günümüzdə yəqin ki, çox yayılan problemlərdən biridir. Çox aktual mövzudur və xalq arasında belə deyim ki, çox yayılmış bir şey, hətta statistik olaraq mən sizə onu bildirmək Aha. istəyirəm ki, vaxtında doğulmuş uşaqların təqribən 3% ndə bu görülür. Mm -hmm. Amma tez doğulmuş uşaqların təqribən 30% na yaxınında bu problem görülür. Yəni mm -hmm. düşünün ki, preterm doğulmuş uşaq hər 100 uşağın 30-unda bu xəstəlik var. Çox vaxtında doğulmuşlarda isə yenə 3%, o belə yüksək rəqəmdir. Aha, əlbəttə, bizim M ümumiyyətlə izah etdiyimiz o sidik reflüksudur, hipasbadiyadır, mm -hmm. odu budur. Bunların hamısından daha yüksək faizdə görülən bir xəstəlikdir bu, bəli. Birdəki bir şey var ki, bu kriptorxizm xəstəliyi siz söylədiniz ki, daha çox erkən doğulan uşaqlarda görülür, düzdür? Bu gün günümüzdə də artıq 9 ay tamam olmayan doğulan çox uşaq var. Çox uşaq. Yəni nəzərə bunu alsaq, deyək ki, nəticə daha da qabarıq görünür və daha çox görünür. Ona görə də yenə də vaxtında müraciət bizi xilas edə bilər bu xəstəlikdən. Çünki və bunun yanı sıra da bəzi E, faktörlər var ki buna səbəb olan. Bunları da bilmək lazımdır. Əlbəttə. Hansı ki e, mən Hipospadiya da dəyni şeyə qeyd etmişəm ki Hı -hı. hamiləlik vaxtı istifadə olunan kosmetik vasitələrin Hı -hı. içərisində olan östrojen maddəsi Hı -hı. testosteron səviyyəsini aşağı saldığı üçün kriptorxizmə səbəb ola bilər. Eyni zamanda uşağın doğum çəkisinin az olması buna Hı -hı. səbəb olur. Niyə? Çünki e, xayalar ana bətnində qarının içində yaranır. Hı -hı. Və qarın içində yarandıqdan sonra qarın təzyiqi testosteronun hormonunun təzyiqi və eyni zamanda xayallıqdan ora gedən bir kanal vasitəsilə xayallar aşağıya doğru miqrasiya elir mm -hmm. və bu proseslərin hər hansı birində anormal o, hal baş verərsə o zəncirdə qırılma baş verərsə bəli artıq xaya qalır yuxarıda qarın qalır. içində qalır və qarın içində qalan xaya ana bətnində inkişafı daya bilər mm -hmm. və ya doğuşdan sonra vaxtında müdaxilə edilməsi yenə inkişafı daya bilər. Mm -hmm. Həkim neçəncə həftədə ana bətnində bu proses baş verir və pozulur deyir. Ə, mən belə izah eləyim ki, sizə əslində xayaların inkişafı başlayır 8-ci-10-cu həftələrdə ana bətnində. Amma bunlar dediyim kimi qarın içərisində başlayır. Mm -hmm. Miqrasiyanın tam tamamlanması artıq doğuşa yaxın periodda Aha. olur. Və bu miqrasiya zamanında qarın pərdəsi ilə birlikdə xaya aşağı miqras edir. Mm -hmm. Və bu qarın pərdəsi bəzən açıq qalır, ona bağlı kriptarxizm yaranır mm -hmm. və ya kodlanmış adresi doğru olmur xayanın. Mm -hmm. Əslində xaya doğru yerə gedib çatır. Am onun kodlanmış adresi doğru olmadığı üçün gedib xayallığın içinə yerləşmir. Yerləş. Gedir qasıq kanalına birləşir hmm. və ya qasıq kanalının kənarında bir nahiyəyə birləşir və hətta bəzi uşaqlar olur ki, ayaq nahiyəsi, ayaq dedim, yəni e, bud nahiyəsinə qədər gəlib çıxanlar Dər olur. Dəri altında gedir o. Bəli, cinsiyyət düzünün kənarına gəlib çıxanlar Aha. olur. Yəni adresi doğru kodlanmıbsa, onsuz da onlar e, müttəq şəkildə əməliyyat da düzəldilməliydi. O öz özünə də düzələcək bir problemdir. Am adresi doğru kodlanıbsa Reten doğulubsa uşaqlarda gözləmə taktikamız da ola bilər. Hə. Konservativ müalicə ilə bəs mümkündürmü yoxsa ancaq cərrahi əməliyyat lazımdır? Yəni bəzi hallarda. Ümumiyyətlə konservativ müalicə deyə bir şey yoxdur. yoxdur Sadəcə hə. iki taktika var. Birincisi gözləməyə taktikasıdır. İkincisi əməliyyat taktikasıdır. Gözləmə taktikasının məqsədi odur ki, uşaqlarda ilk 3 ayda testosteron pik səviyyəyə gəlir çatır. Bəli, Necə ki, yeniyetmə dövründə biz bilirik, kişilik hormonu bədəndə Çox ifraz bəli. olmağa başlayır, pik səviyyələrə gəlir, çatır ki, uşaq inkişafını tamamlayır bəli. kişi olaraq. Səs qalınlayır, üzdə məsələn sivilcələr çıxır falan bunlar. Eyni şəkildə, eyni şəkildə ilk 3 ayda bu testosteron pikini yaşanır. Hı -hı. Buna deyirlər mini yeniyetmə dövrü. Yəni mini yeni yeniyetmə dövründə testosteron pikini biz gözləyirik ki, o tamamlansın. Çünki o testosteron qalxışı ilə birlikdə xaya miqrasiyasını tamamlaya bilər. Hı -hı. Əgər kodlanması 3 ay biz nəzərdə tuturuq, düzdür? Amma preterm doğulmuş uşaqlarda, hı -hı. tutaq ki, oğulmalı idi 37.4 də ki, bəli, tamamlanmır da, yəni na-tamam olur deyə. <coughs> yox. O müddəti də gözləmək Aha. lazım. Tutaq ki, uşaq doğulubsa 32-ci həftəsində, amma doğulmalı idi 37-də. Yəni o 9 ay çöldə bitirməliyik, demək, hə? O 9 Aha. ay tamamladıqdan sonra, sonra 3, 3 ay, ay gözləyirik. Yəni o gözləmə taktikası hər uşaqda fərqli, fərqli şəkildə, şəkildə aparılır. Bir də xəstəliyin dərəcələrinə uyğun olaraq, məsələn, kriptoaksiizm, didiki xayanın öz yerinə imənməsidir. Bu iki xayanın da ola bilər, bir xayanın da ola bilər, düzdür? Yəni burada fərqli-fərqli artıq yanaşmalar müşahidə olunur və ona görə də müalicə taktikası, daha doğrusu, əməliyyat taktikası seçilir. Həmişə olduğu kimi bu gün də tamaşaçı sualları var efirimizdə və tamaşaçılar başlarına gələn öz övladlarında və yaxud da qonməqrabada olan xəstəlikləri və problemləri aşkara çıxarırlar və dilə gətirirlər ki, bu gün bizim yaratdığımız bu fürsətdən onlar da yararlana bilsinlər. Və İlk sualımız belədir. Evdə uşağa baxanda uşağın xəstə olub olmadığını bilə bilərik? Yəni xəstəlik dediyin yəqin ki, kriptorxizm ilə söhbət gedir. Necə bilə bilərik ki, uşaqda kriptorxizm xəstəliyi? Mən bunu ailələrə, eee, verilişlərdə də izah etmişəm. Muayinə mm -hmm. üçün gələn ailələrə də izah edirəm ki, əslində kriptorxizmin diaqnozunu qoyan pediatr və ailələrdir. Mhm. Mm pediatr ilk doğuşdan sonra muayine zamanı xayaların yerində olub yəni, olmamaq, neonatoloqdan söhbət gedir doğum edəndə. Bəli, neonatoloqdan söhbət gedir ki, xayaların yerində olub olmadığını kontrol edir amma hər yerində olan kaya o demək deyil ki yerində qalacaq. Bunlar sonradan yuxarı doğru miqrasiya edə bilər. Yəni ki, bir muayenə ilə biz 100% deyə bilmərik ki bu uşaqda gələcəkdə problem yox. Yaramıca. Heç vaxt demək olmur bunu. Amma ailələr üçün çox sadə, bəsit bir muayenə metodu var. İsti bir otaq olacaq, normal otaq şəraiti olacaq. Uşağın rahat olduğu bir yerdə alt bezini çıxardaraq, alt paltarlarının hamısını çıxardaraq uşağın qasıq kanallarına və xayallıqlarına baxmaq lazımdır ki, xayallıqların ikisi arasında bir pozğunluq var mı, yoxmu? Həcmi eynidirmi, deyilmi? İçi doludumu, boşdumu? Yəni bu çox sadə bir müayinə ilə, əllə yoxlamaq lazımdır. Görüntü ilə də görmək Görüntü. olur, inspeksiya ilə də görmək olur ki, iki xayallığın ölçüsü arasında Hı -hı. fərq var mı, yoxmu? Amma ən xırda bir şübhə yaranarsa belə, mütləq şəkildə həkimə müraciət etmək lazımdır. Niyə? Çünki bu uşaqlarda ola bilər həqiqətən kriptorxizm problemi olsun ki, bunun diaqnozu əllə qoyulur. Mm -hmm. Ultrases muayine ilə qoyulmur, MRT ilə qoyulmur. Mm -hmm. Yeganə burada diaqnozu qoyduran əl ilə müayinədir. Aha. Bir, bir digər problem ola bilər ki, utancaq xayaus Utancaq xaya ailə müəyyən müddətdə görürsə həqiqətən fəal olur onun içində. Gedir, de, gəlir, hə? Və bəzən görür ki, yoxdur. İstili şəraitdə. Bu yalançı kriptarxizm dediyimiz şey budur. Bəli, əslində yalançı kriptarxizm deyə bir şey yoxdur. yoxdur hə? Əslində bəzən biz belə eşidirik ki, var kriptarxizm, əsl və yalançı kriptarxizm var deyə onun bir, bir termin. Onun əsas var. adı utancaq xayadır. Utancaq yəni xaya, hə? klemastelik əzəllər dediyimiz bədəndə əzəllər var ki, hansı ki Təhlükə anında xayalları qorumağa yarayır. Yəni biz zərbə gəldikdə. Refleksdir bir, bəli, refleksdir. Aha. Biz zərbə gəldikdə və ya soyuq hava şəraitinə çıxdığımızda, çünki xayalları qorumaq lazımdır. Onlar bədənin kənarında yaşayır və bəli. bədəndən 2 dərəcə temperatur aşağıda yaşamalıdır xayallar ki, normal sperma inkişafı, sperma istehsal normal getsin. Bu xayalları qorumaq üçün də kremaster əzələlərimiz var bizim. Hı -hı. Hansı ki ə çox aktiv işlədik zaman o xəyalları yuxarı doğru, kanala doğru çəkirlər və bu yalançı kriptarxizm deyə bilinən utancaq xaya səbəb olur. Mm -hmm. Yəni bu ə, utancaq xaya əməliyyatlıq deyil, ailəyə qorxmasıdır. Hə? Yox, Aha. problem ola bilər. bilər. 25%-ində təqribən. Mm -hmm. Ya 25% deyə bilərsiz, də deyə bilərsiz, 1/3-ü də deyə bilərsiz. Yeniyetmə dövrə çatdığımız zaman hansı mm -hmm. dövrdə ki boy uzanması sürətli şəkildə gedir. O müddətdə xayallar yuxarıda qala bilər. Çünki bu utancaq xayalların bəzilərinin kanalı qısa olur. Bəli. Kanalı qısa olan xayallar yeniyetmə dövrdə boy uzandığı müddətdə yuxarıda qalır. Onları təbii ki, əməliyyat edib aşağı salmaq lazımdır. Əlbəttə. Amma ailələr üçün bilinməsi gərəkən oldu ki, əgər xaya həm aşağıda, həm yuxarıda olursa, ildə bir dəfə uşaq uroloqiyasına məşğul mütəxəssisə müraciət etsinlər və xayalların həqiqətən aşağı gəlib gəlmədiyini nəzarətdə saxlamaq bəl, lazımdır. Belə çıxır. Biz müayinə ilə hə? onu artıq təyin edə bilirik. Bu xaya rahat şəkildə aşağı gəlirmi, gəlmirmi? Amma aşağı gələn xəyanı əməliyyat etmək doğru iş deyil. Aha. Ailələr də bilməlidir bunu. Cəvan həkimlər, gənc həkimlər də bilməlidir ki, əgər xaya əllə müayinədə aşağı gəlib yerinə oturdabilirsə biz onu. Bu əməliyyatlıq deyil. Aha. Artıq o əllə otur oturdulan xaya fiksasiya <coughs> olub orada qalırmı? Yəni bir də Galsa da, qalmasa da. Aha. Bu əməliyyat demək deyil. Əhəmiyyətli olan kanalın biz uzunluğunun ölçülük uzunluğu, ki, yəni kanal uzunluğu xəyəyə qədər gəlib çatırmı? Mm -hmm. Yəni əgər çatdırsa, deməli kanalın gödəkliyi də problem yaradır və hə? bəzən onu biraz uzatmaq e, artıq problemi həll etməkdə. Uşaq bu problem yaratmır, aha. amma uşaq böyüyəndicə hə. boy uzandıqca çünki bağlar artıq yetərsiz qalır. İnsan böyüyür və o orqanı e, tartır deyə tam gəlib yerində oturur. Gəlib yuxarıda qalır onda. Hə, yuxarıda qalır. Artıq əməliyyat tələb olunur. Çox maraqlı nüanslar var. Yəni insanlar nə qədər evdə, bağçalarda, bu indi valideynin narahatlığı ki, necə bilim, amma diqqət eləsələr də ən azından bəzi məqamlarda, o utancaq xaya dediyimiz məqamlarda onlar onu ayırt edə bilərlər. Məsələn, 2-3 dəfə müayinə edib və üçündə də xayanı yerində görürlər. Amma o demək deyil ki, yenə də hər şey 100% yüz, e, deyək ki, yerindədir. <laughs> Əgər 3 dəfə Öbür... mayinə edibsə, xəyanı yerində görüb-sə, heç problem yoxdur. Onda qorxmasına ehtiyac qorkmasına yoxdur. Qorxmasına ehtiyac yoxdur. Bilsin ki, bu uşaq əməliyyatlıq deyil. Təbii ki, həkimə müraciət edib diaqnozu dəqiqləşdirə bilər. Hı -hı. Amma əmin olmalıdı ki, bu uşağın əməliyyata ehtiyacı yoxdur. Hı -hı. Əgər mən müraciət eləyirəmsə də həkimə, müayinə edilib doğru diaqnozu qoymaq. Sözsüz indi ola bilər ə? ki, bir validə baxır, deyir ki, mən görmüşəm. <laughs> o birisi deyir ki, vallahi mən 3 dəfə baxmışam, elə şey görməmişəm. Yəqin sənin gözün alandır. Demək ki, bu problem ola bilər. Amma əsas məsələ odur ki, həkimə müraciət etmək lazımdır ki, təsdiqləsin ki, doğrudan da bu problem var, qorxuludur, qorxulu deyil və yaxud da hansı Bəli, şəkildəsə bir diaqnoz qoysun. Növbəti sualla mən istəyərdim verilişimizi davam elətdirək. E, həkimə sualım odur, uşaqda kriptokizm xəstəliyi olub. İndi 4 yaşındadır. Onu əməliyyat etdirmək mümkünmü? bizim bəlamız budur. Yəni uşaqlıqda elətdirmirlər. İndi bilmirəm, bəlkə qorxublar ki, hələ tezdir və yaxud da kimsə olaraq deyib ki, gözləyin. Amma bu məsələdə gözləməyə qəti olmasan? Olmaz. Hə? olmaz. Niyə olmaz? Müxtəlif səbəblər var bu olmama. Mən Hı. onların hamısını istəyirəm ayrıntılı Buyurun. şəkildə izah edeyim. İlki 6 ay gözləmə taktikası bütün uşaqlar üçün keçərlidir. Hı -hı. Hansı ki dediyim mini yeniyetmə dövrü, yəni mini testosteron pikinin yaşandığı Bəli, bunu, dövrdür. Bunu o bil. ilk 6 ay tamamlandıqdan sonra əgər xaya yerində deyilsə, Hı -hı. bizim maksimum əməliyyat edəcəyimiz yaş 2 yaşdır. Hı -hı. 2 yaşa qədər biz bu işi tamamlamalıq. Niyə? Hı -hı. Birinci səbəb nədir? Bizim istəyimiz həm estetik olaraq xaya yerində olsun həm xəyanin inkişafı normal keçsin və gələcəkdə ata olmasına problem yaşanmasın. Bəli, funksionallığı əsas məsələ. Yəni onun estetik cəhətdən çox funksionallığı bizə maraqlıdır. Yox, <laughs> estetik də çox önəmli olur ailələr üçün, amma gələcəkdə sonsuzluq yaramaması həkim üçün birinci məqsəd olur. Söz. Və ilk 2 yaşa qədər dünya praktikası bunu göstərir ki, 2 yaşa qədər əməliyyat olunmuş uşaqlarda gələcəkdə sonsuzluq problemi yaranma ehtimalı Ə, çox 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 azdır. Süpür, Hətta tək tərəfli kriptarixizmdə biz vaxtın əməliyyat ediriksə onu normal cəmiyyətdən heç bir fərqi olmur gələcəkdə ata olması barəsində. Hı -hı. Ola bilər spermasında nəsə ə, faiz aşağı, aşağı olsun, olsun və hı. ya ə e, miqdar aşağı olsun amma ata olmasına heç bir problem yaşanmır. Mən e, düzə istədim tamaşaçılara bildirək ki, o xayağın oradan e, çıxarılmasıdan söhbət gedir. Yəni yerinə endirilməsindən yox, düzdür. Yəni bir xaya var, biri də artıq tələf olub, düzdür. Onu deyirsiz siz. Yəni bir xaya ilə insanın ata olma şansı e, var yenə də. Yox. Onu demək ondan gəlir. Söhbət ondan gedir. Onda mən yox. Bir, bir xaya yerindədir, Aha. digər xaya yerində de, kriptorxizm var. Bu uşaqları əməliyyat etdiyimizdə biz gələcəkdə, hə, gələcəkdə ata olması hə. barəsində heç bir problem yaşamır. Yox, Amma iki tərəfli kriptorfizizm olduğu zaman, Hı -hı. yəni iki xaya da yerində xayanın, deyilsə, qasıq kanalında və ya qarın boşluğundadırsa, onları biz əməliyyat edib 2 yaşa qədər düzəltməliyik ki, gələcəkdə 75% azoospermia görülə bilər bu uşaqlarda. Yəni 2 yaşa qədər əməliyyat etmədiniz. Siz 2 yaşdan sonra onun əməliyyat etsəniz belə Gələcəkdə bu uşaqların 75%-ni azospermi, azospermiya, azospermiyada spermanın heç olmaması Hı. halıdır. Ona görə vaxtında müraciət edib vaxtında müalicə etmək lazımdır. Bir digər təhlükəli şey də xayada yaranan xərçəngdir. Hı -hı. Hansı ki biz bilirik ki yeniyetmə dövründən əvvəl əməliyyat etdiyimiz zaman bu risk 2 qat artır. Hı -hı. E, yəni bu əməliyyatla artmır. Əməliyyat etməsək daha da artır bu risk. Aha. Amma əməliyyat etdiklərimizdə belə 2 qat artmış risk var yeniyetmə dövrə çatıp əməliyyat olmamış uşaqlarda isə 6 qat artmış risk var. 5-6 hmm. qat artmış risk var. Hansı ailə istəyər ki, öz uşağında xaya xərçəng yaransın? Ş -ş -ş -ş. Bunu heç bir ailə qəbul edə bilməz. Ona görə də vaxtında bunu əməliyyat edib düzəltmək lazımdır ki, həm estetik olub normal görünüş olsun, həm gələcəkdə ağrı olmasına problem yaranmasın həm də xərçəng yaranması ilə bağlı şübhə qalmasını ailə incində. Əsas məsələ də odur ki, biz dedik ki, xayaların orada e, deyək ki, yaşaması üçün müəyyən bir temperatur önəmlidir. Burada temperaturdan 2 dərəcə, bəl, dərəcə aşağıdır və o Allah insan orqanizmin, orqanizmini elə yaradıb ki, o e, münbit şərait o xayaları qoruyur. Amma qarın boşluğunda qalarsa, əməiyet olunmasa, biz uzadarıqsa, qarın boşluğunda olan temperaturunu məhv eləməzmi bəs gələcəkdə? E, hətta e, bu emmamış xayaların vurulma ehtimalı da yüksəkdir. Mm -hmm. Yəni torsiyon dediyimiz. Qarın boşluğunda burulmaz. qarın boşluğunda öz-özünə vurulur. Və qidalanmır. Bəli. Vurulduğu zaman da, da. onun e, bəslənməsi pozulur. Qan yəni ora gələn bəslən. qan bəslənməsi zəifləyir, bəzən mm -hmm. hətta tamamilə yox olur və heç hiss etmədən uşaq, mm -hmm. heç bir simptom vermədən xaya əriyir qarnın içində. Mm -hmm. Sovrulur. Və gəlib uşaq çatır məsələn 4 yaşına, 5 yaşına mm -hmm. əməliyyata artıq götürürüz onu. Laparoskopik olaraq giririk, baxırıq ki, qarın boşluğunda xaya hə, varmı, hə. yoxmu? Artıq o xaya ərimiş olur, yox olmuş olur. Hı -hı. Yəni elədiyimiz işin də heç bir mənası qalmır. Sözsüz, artı. artıq xaya yoxdursa, nəyi endirmək lazımdır? Amma e, nə qədər ki, tez müraciət olunsa, o xaya biz hətta qarın boşluğunda olsa belə, biz qarın boşluğuna laparoskopik olaraq girib baxış etdiyimiz zaman, əgər onu görürüksə orada, artıq əməliyyatla onu biz gətirib yerinə qoya bilirik. İstər bu tək seyansda olsun, tək mərhələdə olsun, istər 2 mərhələdə olsun. Çünki qarın boşluğunda olan xəyalarda bizim e, bir, bir, bir bir az taktikamız fərqlidir. Niyə fərqlidir? Çünki e, qasıq kanalından çox yuxarıda olan xəyallar olur. Yəni e, necə ki qarın boşluğunda demirdim yaranır bəli bu xəyallar. Çox yuxarıda olan xəyalarda biz xeyal qan damarlarını kəsirik. Hı -hı. Kəsməkdə məqsədimiz odur ki, toxum ciyəsinin ətrafında olan damarlar böyüsün, genişlənsin. Əlavə damarlar Qanlansın, yaransın. Əlavə damarlara ehtiyac yəni, duysun ki, orqan hə, onun qalanmasını. Yeni yeni şaxələr Həma. yaransın. Yeni şaxələr yarandığıda isə bu toxum cissinin şaxələri normal spermi, yəni xəyəyə gedən damarların şaxəsindən daha uzun olur. Hı -hı. Uzun olduqda artıq bizə məsafə yaranır ki, Hı -hı. biz onu tam gətirək xəyalığa yerləşdirək və iki əməliyyatda laparoskopik olaraq icra Hı -hı. olunur bu uşaqlarda. Amma yox Biz... Qasıqdan girilir bu əməliyyatlar zamanı. Yox, qarın boşluğundan, boşluğundan girilən əməliyyatlardır bunlar. Bunlar qarın, yəni bətn daxili Aha. xayadan söhbət gedir. Bəli, bəli. Amma xaya iç ə, ə, qasıq kanalında olan xayalarda isə Hı -hı. taktikamız tamamil fərqlidir. Əvvəlcə anesizi altında müayinə edirik biz o uşaqları. Baxırıq görək həqiqətən xaya hansı məsafədədir və onu gətirib aşağı qoymaq olar mı? Bəli. Sonrasında qasıq nahiyəsindən kəsi icra olunur və xayanın ətrafındakı ə qasıq yırtığı mövcud olan qasıq yırtığı hansı ki xeyanın əməsinə icazə verməyən səbəblərdən biridir odur. Aha, qasıq bəli. yırtığı ləğv olunur və xaya gətirib yerinə qoyulur. Hı -hı. Bu əməliyyatlardan sonra çox önəmli bir haldır ki, qasıq yırtığı əgər əməliyyat zamanı bağlanmırsa bunun təkrarlama ehtimalı çox yüksəkdir. Hı -hı. Və bu artıq elmi olaraq sübut edilmiş bir haldır ki, ə, bu şəkildə də çox ə, bizim xəstələrimizə müraciət edilən patientlər ki əməliyyat olunub bundan 2 il öncə 3 il öncə amma xəyə yenə yuxarıdadır. Bunların əsas səbəbi odur ki Bu əməliyyat zamanı qasıq yırtığı bağlanmır. Bağlamayib. Hə? Ona görə geri qayıdır. Bəli, hə? əgər qasıq yırtığı bağlanmış olsaydı, onun geri qayıtma ehtimalı yoxdardı. Olmazdı. Aha. Demək ki, onu orada fiks fiksasiya eləmək lazımdır ki, o tərpənməsinə və həm də qasıq yırtığı yırtığını bağlamaq lazımdır. Bəli. Hə? Bəs ə, dediyim kimi fiksasiya eləməyə də ehtiyac varmı ki, yəni hər hansı bir səbəbdən o orda nə baxsa, məsələn, qayıda bilər geri. Müddət şəklində. İstər bu fiksasiyanı Aha. aşağı xəyallıq hissədə olan kəsi ilə aparılsa ki, eee bizim doğru bildiyimiz, ıı, icra etdiyimiz usulda budur. Bəzən həkimlər ıı, xaya tərəfdən, yəni qayalıq tərəfdən kəsi etmələ bunu icra etməyə çalışdılar, amma ıı, burada doğru fiksasiya odur ki, həm orada ıı, mühit yaratmaq xəyanin inkişafı üçün doğru mühit yaratmaq, həm də xaya vurulmadan onu fiksasiya eləmək lazımdır ki, doğru istiqamətdə bura gəlsin və öz funksiyasını yerinə yetirə bilsin və növbəti sualla mən istəyirdim davam eləyək. Kriptokizm mütləq əməliyyat olmamalıdır, yoxsa müalicəsi var. Biz bayaq söylədik ki, müalicədən söhbət gedə bilməz. Hə? Ümumiyyətlə bundan neçə il əvvəl, 50-60 il əvvəl bu e, hormon müalicəsi yoxlanılıb. Hı -hı. Və e, effekt verməyib. Yox, bəzi xəstələrdə effektiv olduğu görülüb həqiqətən ki, hansındakı kişilik hormonu uşağın bədəninə təsir edən 2 aylıq, 3 aylıq uşağa iynə şəklində olsun Hı -hı. və ya krem şəklində olsun yeridilib və bu xayanın görülüb ki, həqiqətən bəzi uşaqlarda gətirib xayanın yerinə çıxardı. Hı -hı. Amma sonradan irəli araşdırmalar Hı -hı. göstərib ki, əslində bu doğru deyil. Əslində o xayalar heç nə etməsək də gəlib yerinə çıxacaq xayalar idi. Məlbə. Yəni ana bətnində onların kodlanması doğru aparılmışdı. Yəni onlar xayallığa gəlib çıxacaqdı, sadəcə hələ yoldaydılar, hələ o testosteron piki yaşamamışdı bədəndə və gəlib yerinə çatmamışdı oxaylar. Hmm. Yeganə hormon müalicəsinin effektiv olduğu iki tərəfli əməmiş xayalardı. Niyə? Hmm. Çünki biz bunları bəzən ailələr gec müraciət edir, gec əməliyyat eləmək məcburiyyətində qalırıq və gələcəkdə azospeylmə, sonsuzluq yaranmasın deyə bu uşaqlara hormon müalicəsi verməyə ehtiyac olur amma buna o zaman qərar veririk ki, xəyalları gətiririk aşağı qoyuruq. Yenə də əməliyyata tam ehtiyac duyulur, hə? Müddət şəklində əməliyyat edilir. Yəni e, icra, elə başa, başa düşməsinlər var. ki, əməliyyat olmadan müalicə ilə ə, hər şey icra olunur, əməliyyat da olunur, müalicə də eyni zamanda Mə, gedir, hə? Kriptarxizmin dəqiq e, müalicəsi əməliyyatdır. Əməliyyatdır. Yəni hormon olur? müalicəsinin hı -hı. müəyyən taktikalarda yeri var. Bunu həkim hı. qərar verir, hormon müalicəsini nə vaxt eləmək lazımdır amma hormon müalicəsi ilə xəyanın gəlib yerinə düşməyi qeyil mümkün. Bəli, bu absurddur. Yəni bunu gözləməyək. Növbəti tamaşaçı sualımız var, onu da dinləyək. Kriptorxizm. O uşaqlar əməliyyat olunmasa hansı fəsadlar baş verə bilər? biz bayaq e, söylədik verlişimizin başlanğıcındakı yəni sonsuz təkrarlamaqda fayda var fayda var təbii ki yəni tamaşaçı da maraqlanırsa demək ki bunu bir daha biz dilə gətirməliyik hansı fəsadlar yara bilər ən əhəmiyyətli 2 fəsadı var Aha. birincisi sonsuzluqdur mm -hmm. hansı ki iki tərəfli kriptarkizmdə daha yüksəkdir mm -hmm. tək tərəfli kriptarkizmdə spermanın faizi aşağı düşsə belə mm -hmm. ata olma ehtimalını azaltmır bu mm -hmm. amma iki tərəfli kriptarkizmdə həm spermanın faizini, həm sperman sayısını, hətta bəzən sıfır spermaya qədər gətirib çıxarda bilər və ata olma ehtimalını çox-çox azaldır bu xəstəlik, əgər vaxtında doğru şəkildə müalicə edilməzsə. Ki vaxtını da bizincə qeyd etdik ki, 2 yaşa qədərdir. 2 yaşını keçdikdən sonra təbii ki, əməliyyat edirik. Niyə? Çünki bir başqa ağırlaşması var bunun, o da xaya xərçəngidir. Xaya xərçənginə səbəb olmasın deyə Biz yeniyetmə dövrə qədər olan bütün xəyalları gətirib yerinə salmaq istəyirik ki, o artan indiqə dediyim 5-6 qat risk artır yeniyetmə dövründən sonra Hı -hı. o risklə qarşılaşmıx deyə vaxtında əməliyyat edib yerinə qoymaq lazımdır. Yeniyetmə dövrü tamamladı. Xəyal yerində deyil. Hı -hı. Hətta bəzən yetkin dövrə də gəlib çıxır bizə xəstə. Xəyal yerində deyil. Artıq onun yerinə gətirib qoymağın heç bir mənası yoxdur. Hı -hı. Artıq onu çıxartmaq lazımdır o xəyalı və orada qalan xaya nə yaradır? Bax məsələ Hərçəng budur. Yaradır. Bəli, yəni onu bilsinlər ki, funksiyası icra olmur və yerinə ensə belə bu fun funksional olaraq işləməyəcək. Bəs onda orada qalmağına bir yarar varmı? İnsanlar var ki, düşünürlər ki, onda o heç bir bir deyək ki, effekt verməyəcək. Niyə əmələ gəlsin? Orada qalmağı özü də bəd xasiyyətinə çevrilməyə Bəli. törəməyə çevrilə bilər. Və bu xaya törəmələri də normal bədənin digər törəmələrinə daha aqressiv gedən bir törəmədir hansı ki biz normalda xəyət örməzli gördüyümüz zaman 24 saat tərzində əməliyyat edirik onu Hı -hı. ki 24 saat tərzində ağciyərə beyinə başqa orqanlara metastaz verə bilər yayılabilər. Yəni orada o qədər təcili davranırıq ki biz heç bir gün belə gözləməyi özümüzə doğru bilmirik ki bu isbat olunmuş bir şey tibbi olaraq çox maraqlı və ciddi problemdir doğrudan da elə-belə baxmırıq və bir də həkim maraqlı sual oldu ki məsələn qarın boşluğunda iki xaya da deyək ki yerləşir və onlar heç biri öz yerinə düşməyib deyək ki birini biri o dediyimiz kimi burulub sorulub artıq orada xayanı aşkar eləmirik və birini artıq fiksasiya elədik gəldik yerinə, yerinə qoydu. qoyduq o zaman da insanın yəni ki ata olma şansı bir xeyilə var hə? Yoxsa ha? Yəni onda bilsinlər xaya... ki tək xəya ilə yaşamaq Hı -hı. mümkündür və insan e, deyək ki nəslə artırma qabiliyyətini e, qabiliyyətinə malikdir bununla. Bəli. Bunu. Tək xəya ata olması üçün yetərlidir. Sperma istehsalı üçün yetərli. Yeganə ona e, yaradacaq narazılıq ola bilər ki estetik olaraq Hı -hı. bir xəyan yerində Hı -hı. olub bir xəyan olmaması, Hı -hı. amma ondan da qorxmaya ehtiyac Hı -hı. yoxdur. Narazı olmaya ehtiyac yoxdur. Yaş artdıqca, yeniyetmə dövrə çatdıqda, artıq uşaq özü qərar verirsə ki, mənim xoşuma gəlmir estetik olaraq bu. Tessis protezi dediyimiz protezlərimiz var bizim. Hı -hı. Hansını ki biz, eee, digər xəyan ölçüsünə görə uyğun şəkildə seçirik və ora yerləşdirdikdən sonra normal görünəcək görüntü, görüntü gəlib ortaya Aha. çıxır. Təbii ki. Əsas məsələ o funksionallığıdır ki, hansı ki valideynlər ola bilər ki, deyər ki, məsələn, uşaq uşağın tək xəyası var. Bu gələcəkdə övladə olmayacaq, sonsuzluq yaranacaq. Demək ki, belə problemlə üzləşməyəcəklər. Əgər bir xəya varsa, orada və normal fəaliyyətini Bəli, ə... vaxtında əməliyyat olunubsa, normal inkişafı da gedirsə, gələcəkdə problemlə üzləşməyəcəklərini bilməlidirlər ailələr. Aha. Bir də mənə maraqlıdır və bu barədə də bilirəm, ə, yəqin ki, tamaşaçılardan bəlkə də bilənlər də var, bilməyənlər də. Ümumiyyətlə doğuşdan xəyanın olmaması ki, hansı ki, daxildə müşahidələr aparılır və xəya tapılmır. Bunun iki səbəbi ola bilər. Aha. Birinci səbəbi o ola bilər ki, əslində o oğlan deyil. Mm -hmm. Qızdı ama genetik faktorla və hormon problemləri var ki, jinsiyyət mm -hmm. üzvü yaranıb, amma əslində jinsiyyət üzvü deyil o. Yalan klitorisin çıdır. böyümüş halıdır ki, mm -hmm. biz kiçik onu jinsiyyət üzvü kimi görürük. görürük. E, və əslində o uşaqda xaya yoxdu, çünki o mm -hmm. uşaq bir qadındır. Qız. Mm -hmm. Yəni qız şəklində formalaşıb, sadəcə hormon problemindən dolayı oğlan görüntüsü ortaya çıxıb. Mm -hmm. Bu bir səbəbdir. Biz digər səbəb isə e, Ana bətnində, qarın içində olan xəyalların öz-özünə burulub yox olması. Yə yəni, bu ehtimalda var. Təbii ki, eməmiş xəyallarda xaya burulma ehtimalı çox-çox artır. Bəli, Və bu dedik. artıq artmış səbəb olduğu üçün də ana bətində hər iki xaya öz-özünə burulub qarın bətində yox ola bilər. Hı -hı. Amma bundan da qorxmaya ehtiyac yoxdur. Təbii ki, bu insanlar uşaq sahibi ola bilmirlər. Hı -hı. Çünki yəni, artıq xaya var. olmadığı üçün sperma istehsalı getməli olduğu üçün özləri normal şəkildə uşaq sahibi ola bilmirlər. Amma kişili funksiyalarını davam etdirmək üçün hormon müalicəsi onun yerinə qoyula bilər. <laughs> yəni hormon müalicəsi sperma olmur həmin. Sperma sən. olmasa Aha. belə normal Bəli. kişi kimi inkişafı gedir, normal gələcəkdə cinsi əlaqəyə girməsində heç bir problemi yaşamır və e, hormon müalicələri onun inkişafını normal şəkildə aparabilir. Aha. Demək ki, hormon müalicəsi ilə e, bu şeylərdən mümkündür eləmək olur. Əsas məsələ odur ki, e, bax görürsüz onda nələrə gətirib çıxarır? Yəni sonsuzluq dediyimiz, qorxduğumuz bir məsələ var ki, ona qədər gətirib çıxarır əgər biz düzgün vaxtında müraciət eləməsək. Və valideynlərə burada böyük yük düşür ki, onlar müşahidə etəsinlər, baxsınlar, görmədikləri halda oxayaları yerində o vaxt da həkimə müraciət edib bir e, maariflənsinlər bilsinlər ki, hə bu e, doğrudan da kreptarxizmdir və yaxud da utancaq xəyəddiyimiz hə, problemdir ki, hansı ki, gah görürlər, gah görmürlər. Əsas məsələ odur ki, e, bunu həkim dəyərləndirsin. İnsanlar özləri yox, ola bilər ki, biz hardasa yanlış eləyirik bəzən görürük, bəzən görmürük, amma ən yaxşısını mütəxəssis həkim bilər deyə məncə vaxtında müraciət etmək daha uyğun olarardı. Tamam Və bizim hər dəsa söylədiyimiz kimi 2 yaşına qədər maksimum vaxtımız var bu problemi bəli, həll etməyə. Gələcəkdə nə sonsuzluq yaranmasın. Bəli. Nə də xəyə xərçəngi riski artmaz. Əlbəttə, yəni orada qidalanma yoxdursa, burulubsa, xərçən yarana bilər və yaxud da orada o temperatur xəyaları əridə bilər, funksiyasını poza bilər ki, hansı ki, soradan heç nəyə yaramır. Onu endirsək də bir nəticə əldə eləyə bilmərik, hə? Amma bunu ailələr səf başa düşməməəlidir. O demək deyil ki, 2 yaşına qədər bu problem həll olunmasa, artıq üstündən keçmək lazımdır. Çox hallarda deyək. Belə bir şey yoxdur. 2 yaşını keçmişdirsə. Üstündən keçmək yox, əlbəttə. 2 yaşını keçmişsə, xaya hələ də yuxarıdadsa və vaxtna müraciət etməyib, səhv etmişsə, nə qədər tez o səhfi düzəlsək, o qədər uşağın xeyrinədir. Bəli. Söhbət burada o xərçəngə çevrilmə ehtimalından da gedir. Eyni yəni zamanda burada, sonsuzluqdan, sonsuzluqdan da, ki, da təbii gedir. Təbii ki, bəli. sonsuzluq yaranma ehtimalı artır. Bəli. Amma nə qədər az artsa, o qədər uşağın xeyrinədir. Bəli, əlbəttə. Yəni ona görə də, e, yəni söhbət övladlarımızdan gedirsə, daha ciddi, daha e, deyək ki, e, operativ olmalı. Bəli. Yəni tez bir zamanda həkimə müraciət etməli. son olarak Bizim tamaşaçılara nə söyləmək istəyirsiniz? Bu gün də yekunlaşdırdıq mövzumuz. Son olaraq mən əslində ailələrə demək istəyirəm ki, kriptorxizmin, yəni enməmiş xəyanın müayinəsi evdə rahat bir şəkildə aparıla bilər. Valideynlər özü bunu görüb, bəlkə də pələnə bilərlər. İndi ola bilər ki, elə valideyn var ki, qorxur hətta toxunmağa, baxmağa. Onlar yaxşı olar ki, həkimə müraciət ələsin. Çünki bəzən tərifdə qalmaqdansa hə. məncə düzgün mütəxəssisə müraciət. Fırda belə olsa, şübhə yanıbsa, müttəq şəkildə Hı -hı. çox qısa bir müayinə ver bunun və heç Bəli. bir əlavə ultrasəs müayinə, MRT müayinə, şüalanma falan heç nə ehtiyac yoxdur. Heç bir şey ehtiyac yok. yoxdur. Əllə müayinə ilə biz tam diaqnoz qoya bilərik ki, bu ən məmiş xayadır mı mm -hmm. və ən məmiş xayanın hansı formasıdır. Mm -hmm. Bəli, əsas məsələ odur ki, həkimə müraciət eləyin və sizə təşəkkür edirəm, can sağlığı arzulayıram, doktor. Ki bu gün də çox maraqlı, məncə aktual olan mövzunu işıqlandırdıq. Gələn mövzumuzu yenə də gözləyin. Gələn şənbə yenə də doktorla bərabər digər, e, deyək ki, uroloji, uşaq uroloqiyasında baş verən problemlərdən, xəstəliklərdən danışacağıq. E, Bizimsə verilişimiz davam edir, bizi izləməyə davam eləyin.